Full Maxo. Əziz tamaşaçılar, gəlini gətirməyi bir neçə saatdan sonra gedəcəyik. Haradasa toy burada başlayacaq saat 5-də. Hələliksə toyun hazırlıqları gedir. Kebabçılarımızı xoş gördük iş başında. Nə tərsiniz? Kimdən başlayaq? Xoş gəlmişsiniz. Sağ olun. Həmişə siz gələsiniz. Təşəkkür. Qardaşımın adı? Mayıs deyəldim. Mayıs qardaşım xoş gördük. Sizin? Sahib. Mayıs və sahib qardaşımı xoş gördük. Demək kebabçılarsınız, düzdürmü? Bəli. İşinizdən eləyim sizi bir 5 dəqiqəlik, hələ ki toyun vaxtına var. Bilirəm ki, tikə kebabdır, yumşaq olması üçün. Bax, indi baxın, ədəvələr əlavə elədiniz. Nə idi onlar? Onlar istəyət duzda əlavə olunur ki, dadı olsun, yaxşı olsun, keyfiyyətdə olsun. Ocağa nə vaxt qoyacaqsınız? İnşallah isti-isti verərik də ona. Toy başlayanda isti-isti verəcəksiniz. Bəs deyirlər, duzlayanda ət su salır. Baxır hansı ətdə. Doğranılıbsa yox, yüz suyun bıraxıb o. Doğranılıbsa artıq o suyun bıraxıb. İndi siz elə bu ki, bunu bir paralıca bastırmaya qoyursunuz da, hə? Bəli. Duzun istotun canına çəksin, düzdür? Bəli. Çəksin ki, keyfiyyətdə olsun da. Nə ət idi? Bu, quzu ət idi. Ləyəndəki bu ət ki var, ha, tikələri. Mayıs qardaşım, neçə nəfəri qonaqların kebabıdır? 250 nəfər. 250 nəfər. O, hazır vəziyyətdədir, quzudur, yumuşaqdır, qəşəkdir. İndi döymə də biz hazırlayacaq, əlava. Bir də görüm o quzunu, qoyunu, kim yıxdı yerə, şaqqaladı, parçaladı, soydu, tikələdi. Bəyin atası. İndi bax, burada gözə yarı da görürüm, Mayıs, neçə şiş kebab var? Burada haradasa 120-130 şiş. 130. De görüm, zəhmət haqqın bəri başdan aldın Teymurdan, yoxsa alacaqsan? Mane, mane. Toydan sonra. Mane, mane deyən kimi gördün gözlərim. İşıq saçdı. Hər zaman toyda alasınız, Mayıs qardaşım. Siz də xoş gəlirsiniz bir daha. Həmişə xeyir işlərdə olasınız. Biz sizin verilişinizə belə xoş, necə, əhval ruhu ilə baxırıq. Teşəkkür edirəm. Mən çox belə həvəskərim. Teşəkkürlər. Öyrənmədiyim şeyləri öyrənirəm. Onu öyrənmək üçün çox maraqlıdır sizin veriliş. Teşəkkür. İndi bax, bu toyda da özünə baxacaqsan, bu toyda da sənə baxacaqlar. Bu toyda da səndən öyrənəcəklər. Sənə baxacaq, bizə də baxarlar da yəni. Ayfəsdə. Həmişə toyda toy qapısı olasın. Sağ olun. Sağ olun.
xoşbəxt olsun. Onu belə eləyirik. Belə belə. Hani bu şey bu ne? Kızı belə elə də, bayaqdan deyirsən, orada məni çək, məni çək, indi ora bura baxırsan, ora bax. Ay Allah, canımsan. Uy, uy, onu çək, onu çək hələ. Nə qəşəkdir. Bağa bağata yemək, kerzavoy deyirdilər, hə? Buna nə deyirlər? Botular. Nə qəşəkdir. Hə, hə, sahib qardaşım, əl işindən danış. Bu bastırmadır. Nə ətinlər? Bastırdım ha. Dana ətindən. Sən də səbirsiz, mən də səbirsiz. Mikrofonu gətirəm, cavab verirsən, mikrofon gəlir, mən sual verirəm. Dana ətidir. Buna vururuz soğan, limon, sirkə suyu. Bir də ki, giləmərzi. Giləmərzi, hə. Duz istiyot. Qəşək, demək, bastırmada qalır. Acaq pambıq kimi, eləmi? Neçə nəfərlikdir? Bu da haradasa bir, harasını... Bir qısaq da belə gəl. Bir tükə. Bəsimizdir. Mənə baxıq, de görüm xüsusi qonaqlarıdır, yoxsa hamıya? Yox, hamısını. Lüləni də qarışdırmısan? Yox, lülələ hazırlanmıyor, hazırlayıq. Hə, təzəcənə ət maşından keçirilib. İndi duzun istiyorsun, vuracaqsan? Duzun istiyorsun, vuracaq, soğan vuracaq, isə. Bitti. Bana. Şişə. Quyruğu hamısı yerindədir. Bana. Elə bir ki, mən kebabçıyam, siz mənim şagirdlərimizin dalışın da. Danışmağa məndə təcrübə var, işləməyə sizdə. Belə də. Bax, ətə, gözə yarıb, bax, denən ki, neçə şiş, burada kebab olacaq, lülə kebab. Burada haradasa bir 120-130 şiş. Toya neçə nəfər çağırılıb, deyilib də sizə? Toya, bələ, 250 nəfər çağırılıb. Artıqlanmasında hər şey normalnədir, bələ. Hər şey əladır, hər şey də çatacaq. Bələ, bələ. Pulu alıbsan mı, qardaş? Yox, hala. Niyə? Qusarandan sonra. Pul deyək ki, gözdən işıq çıxır. Hər zaman toyda olasa. Qardaşdır, Temur qardaşdır. Ədə, onların bir neçə toyunda mı olmuşam, kebab qədəmişam. Demək ki, yaxşı bişirirsiniz deyə, bax, sizi dəfələrindən çağırırlar. Hər zaman el oba toylarında olasınız, qəşək. Şişiniz ətdi, cibiniz də pullu olsun. Sağ ol. Necədir? Sağ ol. Ürəyinizdən dedim, eləmi? Sağ ol. Sağ olun, var olun. Sağ olun. Həmişə siz gələsiniz. Sağ olun. Xeyr versin mənim qardaş oğluma, gözü dolu görsünlər, günbəyə olsun, quşa qarısınlar. Temurun bəyə qardaşı ya. Gözünüz aydın olsun. Gözünüz aydın olsun mənim qardaşım. Allah xeyr versin. Sağ olasınız. Onun, o bursu oğlunun toyuna belə siz gələrsiniz. İnşallah. Allah sizə can sağlığı versin. Sağ olun. Temur çağırar, hə? Bayaq dediyim kimi, himə bəndik, gələrik. Yaman, sağ olun. Maşallah, çünki ailəniz xoşumuza gəldi. Sağ olun, çox sağ olun. Çox sadə, gözəl, zəhmətkeş, qonaq yeri bilən, böyük-kiçik yeri bilən bir ailəsiniz. Halal olsun sizə. Sizə də o zəhmətinizə halal edin. Zəhməti yoxdur, sağ olun. Siz sağ olun. Allah xeyr versin mənim qardaşıma. Günün vəyə gün olsun, onun böyük tüyünə gələ. O bursu qardaş, oğlunun tüyünə gələ. Allah hər iki tərəfə xeyr versin. Amin, inşallah. Siz də əmisiz, eləmi? Allah xeyir versin. Qardaşlar arasında hər zaman mehribansız? Bəli, bəli, necə var? Gəlinlər araya girə bilmir? Xeyir, xeyir, xeyir. Əsl mehribansılıq var, üçü də birdən danışdı. Xeyir, xeyir, xeyir. Bizim yoldaşınız belə insanlar da deyirlər ki, qardaş qardaşın arasına girsin, zəd eləsin. Soyuqluq sala bilməzdir. Heç vaxtı. Ay Teymur, bu sizin, belə deyim ki, gücünüzün, hünərinizin, belə deyim, nəticəsi, bəhrəsidir. Yoxsa elə əvvəlindən belə qoyulub, şərafətlə gülqız belə qoyub qanunu? Belə qanun bu deyilə, bəli. Əvvəlində böyükçilik olub, zad olub, elə atada, anada, Allah hamını can sağlığı versin. O da mənim oğlumdur, o da mənim oğlum. Bir dənə oğlum da
Təzə rəhmətə gedib. Onlar ilə gəlinim də gedib, o da gedib. Bir oğlum da gedib rəhmətə. Can ağlama gözəlim, toy ağlama canım mənim. Toy da ağlama. Can qurban sənim, can oyalım. Ölüm haqdır ana, hamımız bu dünyanı gedəcəyik. Canımsan. Sən bu günləri belə deyim də balalarım min budaq olsun. Yaxşı, artın ki onların da ruhu şad olsun. Həmişə sən gələsən bizim navaların, oğlanların, balaların toyunə iştirak eləyəsən. Bu yaxşı olsun ki uşağımın ili boşa dəysin. Mənim də bir dənə navam dünyaya gələr. Birinci uşaqdır. İnşallah. 4 il, 5 il uşaq olur. İndi uşaq dünyaya gələr. Sağlı olsa səni gətirərəm. Canım sən. İnşallah. Toy eləyərim üçün. Ha, ildə eləyə bilmərəm uşağım rəhmətə gedib. İl çıxandan sonra onca toy eləyərəm. Uşaqlarımı yığaram, səni də gətirərəm. Burada çəkərsən, hamısını yerbər eləyərsən. İnşallah. Planladı. İnşallah canım. Qatıqdır, sonra zafarandır, yumurtadır. Surada biraz yağ vurarıq, tökərik qazanın dibinə, sonra pulumu tökərik günü, düyünü tökərik günü üstünə. Qızı, bə qarışdırmırsan. Mən sənə qurban olaram. Allah eləməsin, canımdır, gözəlim mənim. Qızı məni gördü. Demək, yəni savaşaçılar, bu ikinci dubuldu ona görə. Hazır. Bu yağdır. İndi düyünü tökərəm bunun üstünə. O isti düyü bu yağı əridər. Sonra qazanın dibinə tökərəm bunu. O qatığını tökərəm bunun üstünə. Qazanın içində onu qarışdıraram. Sonra o qalan pulunu, düyünü tökərəm bunun üstünə. Ağzın bağları damlanan onlar pulov. Azərbaycan pulu, talış pulov. Bibi dediyi kimi, bax, qəşək yağı, kərə yağı doğradı, qəşək qaynanmış, süzülmüş düyünü də yağın üstünə əlavə elədi. Düyü orada onu. Zəfərandı, bunu dibliyinə vururam. Pulovun şahı zəfəran, qazmağı. Bu pulovun dibidir, qazmağı da qazmağıdır. İnşallah yiyəndə bir görərsən nə gözəl alınır. Xarta-xart. Xarta-xart. Yoxsa xırta-xırt. Xırta-xırt, isə xarta-xart. Qatıldı, yumurta zəfəran. Bunu tökdük. Bura deyərsən. Bunu tökdük bura. Qazmaq üçün dibli tuturuq. Qatıqla yumurta, zəfəran. Qarışdırırıq ədəlini. Ayrıca. Ayrıca. Sonra ərinməmiş yağdan doğrayıram. Düyü bir damcı qaynayandan sonra ondan tökürəm onun üstünə. Yağın üstünə. Yağın üstünə. Düyü onu əridir. Düyü onu əridir. Ha, ondan sonra o düyü hazır olanda onu süzəndən sonra dibliyi tökürük qazanın dibinə. Aski bayaqları qatıq, yumurta, zəfəran qarışdırmışdıq ha onu. Ha, ha. Bir də yumurta. Bir də yumurta. Ondan sonra düyünü tökürük onun üstünə. Ağzın yağ üstünə, pulovun üstünə də yağ veririk, ağzın qoyuruq, damlanır. Ha, sonra da bəhbəhlə yedə. Bəhəni, kinə. Bir dənə belə eləyim. Bəh, bəh, qəşə. Bunu aşın üstündə samaşaçılar verəcəklər. Görün nə gözəldir, bax.
Əladır, maşallah. Hər zaman qazanınız dolu olsun. Bax belə, ocağınızda yanar olsun. Allah tola hər kəsin qapısına bu suyu qismət eləsin. Bunu indi tökürəm ki, qazanın dibi yanmasın. O nədir ki? Qumdir. Qumu tökürsən onun üstünə, o dəmirin üstünə, onun da üstünə qazanı qoyacaq. Qazmağı yanmasın. Dibi vurmasın, qazanın dibi. Oldu, vur. Çəkirəm qazana. Qızın qızılları səndədir yoxsa adətə görə aparmısan? Özündədir. Qızın özündədir. Aparmısan. Bacım gildən gətirərik də, bacım gildədir. Bacım gildən gətirərik, gəlin gətirərik. Ay, sağ ol. Elə bil ki, bacımın qızıdır. Baxır üzünə rəvanə. Qaşın çıxır qabağıma, çox yaxşı. Demir şəşi budur burada da. Yox, yox, yox. Elə baletdə bizim maşınımızı görür, gəlir qızımın qabağımıza. Demir ki, əşi, budur burada, ged orada çay iç. Yox, yox, yox. Nəyə çay verim sənə? Yox, yox, heç belə söz yoxdur. Bizim aramızda heç belə söhbət yoxdur. Rəvanə, istəyirdim qeybəti verəyək, alınmadı, qoymadı baldız. Mən öz qardaşım arvadları heç kəsə satmaram. Teymur biz üçün həm şirindir, həm şokoladdır, həm konfetdir, həm bizim qardaşımızdır. Görürsən? Bax, gördünüz? Yeznə, bəli. Baldız hörməti, izzəti, qəşəng. Teymur dediyimiz də bəyin atasıdır, Teymur dediyimiz də, bax belə, bax bu bacımızın, bacısının həyat yoldaşıdır. Sağ olun, sağ olun. Zarafat eləyirəm, hər zaman mehriban olun. Sağ ol, çox sağ olun. Allah sizə kömək olsun.
Dizləri sürməlidir, sürməli, sürməli. Yanaqları gəmzəlidir, gəmzəli, gəmzəli. O qızların içində bir danədir. Yoxdur onun bir tayı bənzəri. Belə, baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızındadırsan, sən toylar yaraşığısan. Və əziz tamaşaçılar, final çayını da mən istəyirəm ki, gözəl Rəvanə xanıma hədiyyə verim. Nəyə görə? Çünki bayaq gördüyümüz kimi də elə mətbəxində final çaylarından dəmləyir. Yəni, final damağının dadıdır Teymurla bahəm. Və çeşid bə çeşid olan final çaylarıdır ki, toy qapısı da evinə gələn çox olacaq. Bax, bu çaylar sənin olsun, çayın şirin olsun. Evin abad olsun. Sağ ol, çox sağ ol Günel. Təşəkkürlər. Sağ ol, çox sağ ol. Sən də sağ ol. Final damağımızın dadısan, yaxşı ki varsan. Təşəkkürlər final. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Bir daha deyirəm ki, çeşid bə çeşiddir ki, mən bu sarfetlərdən olan bəzilərini, bəzi bağlamalarını istəyirəm ki, gözəl Ceyranıma hədiyyə verim. Ceyranım, üstəki, bax götür. 100 ədəddir, süfrə salfeti sənin olsun. Yenə də bax bu çiyələkli 100 ədəd olan süfrə salfeti sənin olsun. Eləcə də bax yeni qablaşdırmada olan bax bu gördüyümüz sun salfetləridir ipək zərifliyində. Bax bu da sənin olsun. Verərsən Novruza qoyar. Çox sağ olun. Maşına və yaxud da ki, süfrə salfeti kimi istifadə eləyərsən. Sundan olan antibakterial nəm dəsmaldır ki, bunu da verirəm gözəl Ceyranıma. Ceyranım, ocağın qırağındasan, əlin köz oldu, yağ oldu, silərsən. Və ən əsası xanımların mətbəxtə bir nömrəli köməkçisi olan ultrahopdurucu şağız dəsmallardır ki, bu da sizin olsun. Çox sağ olun. Mətbəxindəki silgilərə son, mətbəxinə sun. Çox sağ olun. Suna təşəkkür edirik, çox sağ olun. Sunla. Suna təşəkkür edirik, çox sağ olun. Sən sağ olasan, qara gözüm. Belə, sun hər evdə olsun, sun Seymurun toyu mübarək olsun. Mən istəyirəm evin balaca oğlu olan, dur yanımda Seyhun, bəyimizin qardaşıdır ki, ona hədiyyə verim. Seyhun, üstəkini götürürsən, bax, əziz tamaşaçılar, yeni qablaşdırmadadır, hansı ki, şəhərimizin marketlərində satılır. Bax, bu sun sarfetləridir ki, şəhərimizin marketlərindən əldə eləyə bilərsiniz. İstəsəniz avtomobilinizə qoyun, istəsəniz süfrədə istifadə edin, ipək zərifliyindədir. Seyhun, bunu istəsən verərsən atana, Teymur qardaşıma, qoyar avtomobilinə. İstəsən bunu verərsən Seymura, yaxşı. Evin balacasına da bu cıqqılı, sundan olan antibakterial dəsmal qalsın, yaxşı. Sağ ol. Sən sağ olasan. O gün olsun sənin toyuna gələk. Sağ ol. Sən sağ olasan. Sun hər evdə olsun, sun o gün olsun ki, Seyhunçun olsun bu toy. Sponsorumuza təşəkkür məqamıdır. Pulmax Sol. Belə ki, əziz tamaşaçılar, havalar soyuyur, infeksiyalar artır. Bir də görürsən ki, buruqlarımız soyuqlayır. Və bu zaman nə etmək lazımdır? Əlbəttə ki, Pulmax Sol qəbul eləmək lazımdır. Çünki Pulmax Sol öskürəyi ciyərlərdən və bronxlardan xaric eləyir. Onu da deyim ki, əziz tamaşaçılar, siqaret çəkən insanların bronxlarını nikotinin zərərli təsirindən qoruyur. Tərkibində şəkər olmadığına görə şəkərli diabet xəstələri də bax bu Pulmax Soldan qəbul eləyə bilərlər. Gözəl Aynuruma da mən verim bu Pulmax Soldan. Aynurum, bildiyimə görə balaca balaların var. Yəni soyuqlasalar, öskürsələr Pulmaxol qəbul eləyə bilərlər. Bax üstəki Pulmaxol var ha, bax bu. Bu yaşıl rəngdə olan Pulmaxol balacalar üçündür. Bax belə saxlayaq. Bu gördüyünüz qırmızı qutuda olan Pulmaxol böyüklər üçündür. Pulmaxolla öskürəyə son deyirik. Pulmaxol öskürəyə son. Gözləri sürməlidir, sürməli, sürməli. Yanaqları gəmzəlidir, gəmzəli, gəmzəli. O qızların içində bir danədir. Yoxdur onun bir tayı bənzəri. Bu bir övladlar inşallah toyunda gəlib çəkərsiniz. Allah sizə can sağlığı versin, var olasınız.
Çox sağ olun Sadıq dayı. Dedilər ki, qonşusuz. Deyir ki, Allah dar verməsin, darlıq verməsin. Dar günün dayığı qonşu olardı. Biz ən yaxın qonşuyuq, ən yaxın münasibətimiz ömür boyu elə yaxşı olub. İndi həmişə dədə babadan yaxşısınız. Babadan yaxşıyıq bari. Allah sizə can sağlığı versin. De görüm aranızda çəpər var yoxsa yoxdur? Vallah çəpər var ki, elə o çəpər elə əymişsiz. Əymiş o tərəf bu tərəfə keçirik. Allah can sağlığı. Bu cavabı istəyir. Allah sizə can sağlığı versin, var olasınız. Yəni dönüb darvazadan gəlmirsiniz də elə birbaşa kəsə. Bəli, bəli. Allah sizə can sağlığı versin. Arvad da qəşəng xonça tutub gətirmişdi ha. İndi də 50-dən mənə arvadın dediyidi. Mən dediyim şeydir. 50-dən mənə olar. Bəli, mənə də bəli. Allah can. 50-yə qədər deyir kişinin qılıncını sağa sola kəsir. 50-dən sonra arvadın. Kəs bir axırda onun sözü biraz irəlidir. Kəsməsə də itidir. Can sağlığı. Allah sizə ömür versin. Bir-birinizə bu günləri belə deyim qulaq yoldaşısınız, arxa dayaqsınız. Can sağlığı. Hörmətli artıq olsun. Can sağlığı. Sən bir çəmən olaydın, mən şəhli bənövşəm. Sən günəşə baxaydın, mən də sənə demişəm. Sən bir çəmən olaydın, mən şəhli bənövşəm. Sən günəşə baxaydın, mən də sənə demişəm. Sən indi neçə günə icazə verdilər Qazaxdan gələsən bura? Kişi, qaynanan, qaynatan, baldızları. Yoxdur. Allah rəhmət eləsin ölənləri. Qaynanan var? Qaynanan var, bəli. Onun yanında qalmıram, evim ayrıdır. Yəni qaynana sənin işvə qarışa bilməz? Qarışır, niyə qarışmaz? Yox. İstəyirdim aranı qatım. Yox, mənim qaynanam gözəl insandır. Yaxşı, baldızlar qarışır işinə? Bircə baldızım var, yox gözəldir o da, qəşəng. Kişi neçə günlük icazə verib bura gələsən? 3 günlük. Kişi özü buradadır? Yox, gəlmiyor. Mən niyə gəlmədi? Oğlum ilə yolladı. Oğluma amanat elədi, yolladı. Dedi, 3 gündən artıq qalma, hə? Yox. Sağ ol. Əziz tamaşaçılar, demək qaynan olacaq rəvanəmizin baldızıdır. Teymurun bacısıdır. Bəli. Bax belə. Qazaqda gəlindir, gəlin. Həm qız anasıyam, həm oğlan anasıyam. Qıza, özünə qaynana deməyə, maşallah. Qaynana oxşayıram. Yox.
Özüm də elə gəlinim də. Deyirəm bəyin bacısıyam. Deyirəm gəlin bacısıyam. Nəsə belə bir söz. Ya mən bacıları. Bir dənə qızım var, var bacıları var. Demək gəlimizi bir daha deyirəm ki, qaçırtdıq. Düzdür? İndi qaçırtdıq deyəndə ki, iki könül bir olarsa, kimin onlara sözü var? Nişanlısı idi, qaçırdı. Nişanlı idilər, düzdürmü? Bir-birlərinə qoşuldular, əl-ələ tutdular, gəldilər bura. Hə. Rəvanənin ocağına, Teymurun ocağına, nənənin ocağına gəldilər. Allah xoşbaxt eləsin. Yəni əsas odur ki, bir daha deyirəm ki, o iki könül bir olsun. Sevənlərin könlü ürəyi bir olsun. Fərqi yoxdur. Toy oldu, bir-birinə qoşuldu, gəldi. Oğlan qız toyu olmadı, oğlan toy oldu. Onun heç bir fərqi yox. Əsas olan xoşbəxtlikdir ki, gəlin xoşbəxt olsun. Gəlinin adı nə? Gülarə. Gülarə. Hə, bəyimiz Seymur, gəlinimiz Gülarə. Əziz tamaşaçılar, elə bayaqları da Teymur qardaşımın dediyi kimi evin böyük oğlunu nənə saxladığı üçün bax bu gördüyümüz ev Şərafət nənənindir ki, hansı ki Seymur qardaşım da evlənib bax burada nənəsi ilə qalacaq. Onu da deyim ki, Şərafət nənə elə qızı ilə bir həyətdə qalır və Teymur qardaşım da evi oradadır. Ləvəngisi eləmisən. Eləmisiz yoxsa? Yoxsa eləmisən? Yox, eləmişik. Üç bozu eləmişik. Elə o puverlər bir yerdə. Bir aşbazda. Ya, bir yerdə eləmişik. Ləvəngin cücə. 60 dənə cücədir. Ləvəngi eləmişik onlar üçün. Bir oxşam bişirmişik, hazırlamışıq. Üç bacı 20-20 bölüb doldurmuşsunuz için elə? Ha, elə eləmişik. Ha, hazırlamışıq. İndi birazdan verərik sürfəyə. Digərim içində nə olur? Ləvəngin suğundur. Quzdi, bir də olça turşusu. Hə, qatışdırmışıq, hazırlamışıq, işlərini doldurmuşuq. Hə, bişirmişik, təndirdə bişirmişik. Ləvəngisiz toy olmur buralarda. Ha, inşallah. Əla ləzzətdir. Gözəl. Sağ ol. Sağ olun. Nuş olsun, nuş olsun.
Gözlər sürməliydi, sürməli, sürməli. Yanaqları gəmzəliydi, gəmzəli, gəmzəli. O qızların içində bir donədi. Yoxdur onun bir tayı bənzəri. Belə, baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadısan, sən toylar yaraşığısan və yaxşı ki, varmışsan. Və əziz tamaşaçılar, burada xalalar çoxdur. Hamısı əzizdir, şirin dildir, gözəldir, xanım xatındır. Və xalaların içində ceyranım var ki, gözəl ceyranımadır. Bu final çayından hədiyyə verim. Bu sənin olsun. Çox sağ olun. Allah köməkiniz olsun. Çox sağ olun. Finalı çox sevirik. Can, təşəkkürlər. Çox sağ olun. Final çayın şirkətinə təşəkkürlər edirik. Çox sağ olun. Belə, final sən toylar yaraşığısan, damağımızın dadısan. Yaxşı ki, varmışsan. Sponsorumuza təşəkkür məqamıdır. Son hər evdə olsun, son həyatımız gözəl olsun. Belə ki, tamaşaçılar, mən də gözəl göyçək qaynana olan Rəvanə xanıma istəyirəm ki, son salfetlərindən hədiyyə verim. Çünki evi də qonaqlı qaraldı və gəlin gətirir. Odur ki, elə üstəki olan antibakterial sundan olan nəm dəsmaldır. Üstəki sənin olsun, əlin belə ağzın yağlı olsa silərsən. Sonra üstündəki o sunun məşhur olan quşlu salfeti var ha, o da sənin olsun. Bax belə, sonra evin qonaqlı qaralıdır da. Sonra bax 10 ədəd olan götür üstəkini. Bax o da çiyələkli salfet, o da sənin olsun. Sonra yenə də antibakterial olan nəm dəsmal var, o da sənin olsun. Onu da atarsan kişinin maşınına. Sonra eləcə də sunundan olan, yeni qablaşdırmada olan, bax belə ipək zərifliyində olan bir qutu dəsmaldır ki, əziz tamaşaçılar, yeni qablaşdırmada şəhərimizin marketlərində satılır. O da sənin olsun gözəlim, götürürsən. Və eləcə də xanımların mətbəxində bir nömrəli köməkçisi olan kağız dəsmallardır, hansı ki ultra hopdurucudur. Bunu da verirəm mən Rəvanə xanıma, mətbəxindəki silgilərə son desin, mətbəxinə son desin. Gözəlim, bu da sənin olsun. Dəyinməz qıza. Getmə, gəl bura. Aparırım gəlin otağına, gözəlim mənim. Belə, sun hər evdə olsun, sun Rəvanənin gözləri aydın olsun. Sən sağ ol, kinə. Sən cün olsun, gülə. Sizə sponsorumuz haqqında məlumat vermək istəyirəm. Pulmaxol, havalar soyuyur, soyuyan infeksiyalar artırır və bronxlarımızda soyuqlamaq olur ki, öskürürük. Həmin o öskürəyi bronxlardan və ciyərlərdən həmən xaric edəcək pulmaxol var ki, mən bu pulmaxolu gözəl ceyranıma vermək istəyirəm. Nəvələri var. Üstəki pulmaxol uşaqlar üçündür, yaşıl qutuda olan. Bax, altdakı qırmızı qutuda olan pulmaxolsa böyüklər üçündür. Belə ki, bax bu pulmaxol siqaret çəkən insanların bronxlarını, ciyərlərini nikotinin zərərli təsirindən qoruyur. Hamilə qadınlar da, yəni bu pulmaxoldan, böyüklər üçün pulmaxoldan qəbul eləyə bilərlər. Bax bu üstəki gördüyün pulmaxol ki var uşaqlar üçün olan. Bunun dadı yaxşıdır. Narahat olma. Yəni uşaqlar onu qəbul eləyəndə narahat olmayacaqlar. Yəni dadı xoşa gələndir. Belə. Və onu da deyim ki, tərkibində şəkər olmadığına görə şəkərli diabet xəstələri də bu pulmaxoldan qəbul eləyə bilərlər. Bir də ceyranım, səndən bir xahişim var ki, bu pulmaxolu balacaların, uşaqların, qocaların əlinin, gözünün çatmadığı bir yerdə saxla. Yaxşı, sağ olun. Narahat olmayın. Çox sağ olun. Sən sağ olasan. Belə, pulmaxolu öskürəyə son deyirik. Gözlər sürməliydi, sürməli, sürməli. Yanaqlar qəmzəliydi, qəmzəli, qəmzəli. O qızların içində bir donədi. Yoxdur onun bir tayı bənzəri.
gəldik qız qapısına. Amma bura müvəqqəti qız qapısıdır və bildiyimə görə də indi Teymur qardaşım gəlsin, desin görün bura kimin qapısıdır? Bura mənim bacımın qapısıdır. Həm bacım, mənim bacılarım qapısıdır. Və biz gəlimizi gətirdik, qoyduq bura müvəqqəti. Bəli, bəli. Aha, bura qız evi olsun. Bəli. Hə, indi isə gəlmişik qızımızı aparmağa. İndi biz Aygündən qız istəməliyik də, hə? Aygündən Eldardan, düzdür? Bəli, bəli. Aygün, gəl bura, Eldarın hanı bəs sənin? İtirmişəm, onu qoşuzdurublar onu, qoşuzdurublar onu. İtirmişəm. Aha, itirmişəm, mən oradan gəzirəm, tapa bilmirəm. Necəsən? Yaxşı. Həmişə toyda. Sağ ol. Gözünüz aydın olsun. Sağ ol, Allah xeyirlərin versin, xoşbaxt olsunuz. Siz də xoş gəlmisiniz. Amin. Arvad səndən dilli dil averdi ha. Ya çox istəyir məni. Dedi kişi, dedi, eləm sən demədi. Sağ olasınız. Sağ olasınız. İnşallah ki, nəvələrin toyunda. Sağ ol, Allah sizi var olasın. 5 yoxsa 6 bacanaqsınız? Belə 5 deyirlər. Siz söhbət nə tərdi? Mehribançılıqdır. Valla. Söhbət şirin olur? Həmişə elə şirin olur, həmişə olur. Və deyirlər, bacanaqlar söz tapır danışmağa. Bizdə belə bir şey yox, biz mehribanıq. Niyə belə çox fikirləşdin? Həmişə toyda olasan, inşallah ki, nəvələrin toyunda və gözəl ay günümdə inşallah ki, hər zaman yanında olsun. Çünki ər, arvad bir-birinə arxa dayaqdır. Və siz də uşaqlara arxa dayaqsınız. Sağ olun. Sağ olun. İnşallah oğlu namizəddir. Oğlu namizəddir, böyük oğlandı inşallah. İnşallah. Yar axtarır, ündələr. Yar axtarır. Yar axtarır. Hə, can sağ olun. Eldar qardaşım, inşallah ki, bu toyun abu havası sənin qapından gəlsin. Sağ ol, inşallah, sağ ol. Allah sizi var, sizə xoş gəlmişsiniz. Görsən nə hasatdır danışmaq, qəşətdə danışdın. Nəyə utanırdın? Allah canınızı sağ eləsin. Var olasın. Bacı, danışmayı danışdırırsınız. Allah sizə can sağlığı versin. Onu bir dedi kişi, o da mənim ürəyimə yayıldı. Onu bir dedi. Var ol, danışmır, danışdırırsınız. Allah var eləsin. Onda Teymur, Eldarı tapana qədər Aygünə denən ki, onlarımı qızımı aparaq. Ücrə versən buraya qızımızı? Nə bilmi, belə çətin gəlir mənə biraz. Niyə çətin gəlir? Hə? Niyə çətin? Olmaya umacağım var. Şirinlik. Bu özüm açı şirinlikdir. Gördün mü? Özüm açı şirinlikdir. Onda gedək içəri. Buyurun. Onda qaynata getsin. Gedək. Hə, biz də sənin ardınca. Bax, bu zaman qızım. Gəldi yerdə xeyir görəsən. Ola ki, hərin kitabı xeyir versin. Oğullu qızı olasın. Saç düzümü və makyajıma görə isə bax bu xanıma təşəkkürümü bildirirəm, Xavər xanım. El Studio gözəlliyin elə gözəl məkanıdır. Teymur, gözün aydın olsun. Bugünlə bizim gözəl Gülarəmiz oldu sənin qızın. Bəli. Gözün aydın olsun bir daha. Çünki xanım gəlmədi, orada qonaqları qarşılayır və biz atamızı gətirdik də bura. Bizdə ana gəlməlidir, ata gəlməlidir. Adətə görə sizdə ata gəlib, gəlinimizi aparmalıdır. Bəli, bəli. Bəs bəyimizi nə vaxt düşürəcəyik maşınla? İndi ücəzə verirlər də əlində. Kimləri cəzəsini almalıyıq? Bacıdan. Aygün, bax gözəl Gülarəmiz neçə gün idi ki, sənə əmanət idi. Hardasa elə bir ki, gəlinimizin anası rolundaydın da, düzdür? Yələ. İndi bax, bəyimizi Teymur deyir ki, Aygün nə vaxt icazə verir, düşürək, gətirək? İcazə onundur. Öz gəlinidir, öz balasıdır. Allah xeyir versin, xoşbəxt olsun, gözü dolu görsünlər. İcazəsini verirəm, apar. Bugündən oldu sənin övladın. Bir qızın vardı, oldu iki qızın. Allah sizə xeyir versin, xoşbəxt olsunlar. Gün o gün olsun, mənim öz qapımda belə gəlin gətirim. Amin, inşallah, amin. Gözəl Gülarəm, mən səni öpüm, gözəlim. Qara gözlüm, səni xoşbəxt olasan inşallah, Seymurla bahəm, nənə, baba ömrünü dadasınız, yaşayasınız.
Amin inşallah. Bilmirəm, qaynananın xasiyyətin, halının xasiyyətini bilirsən ya yox, amma o qədər gözəl xasiyyəti var. O qədər sakit, gözəl. Mənə elə gəlir ki, sənə qaynana yox, ana və rəfiqə olacaq. İnşallah. Hələ baldızını demirəm, maşallah. İkiniz də baldızından bir-birinizə oxşuyursunuz. Gözəl Şəhlam, gəl görüm. Gəl. Allah xoşbəxt eləsin, oğlu qızılsınlar, bir yastıqda qucalsınlar. Təbrik eləyirəm. Gəlinlə də bənziyirsiniz ha. Deyir, gəlin ocağa çəkir, hə? Gəlin də gəlib baldızına bənziyib. Çox sinif yoldaşındır. Bəli. Mənim mehriban olasınız hər zaman. Sağ olun. Baldız olacaqsan yoxsa bacı? Hər ikisi. Yerinə görə baldız, yerinə görə bacı. O gün olsun ki, bax belə, elçi daşın üstündə sənin üçün otursunlar. Teymur xəbər eləsin ki, gəl qız da oyna. İnşallah. Və Teymuru orada kövrələyin görək. Hə, inşallah. Belə, gedək bəyimizi gətirəkmi? Hə, babamız, əlbəttə ki, babamız xeyir dua verəcək.